Hamıya salam, mən Gülyəm Ehra, sevimli dat kanalıma xoş gəlmisiniz. Əziz izləyicilər, daimi izləyicilərim, mən əsas bir şey qeyd eləmək istəyirəm. Əgər mənim kanalıma abunə olmuşsunuzsa, çoxları yəni abunə olur və yazır ki, məsəl üçün, mən keçən dəfə canlı yayım etmişdim. Bir xanım yazmışdı ki, mənim xəbərim olmayıb nədənsə canlı yayımdan. Ona görə də bir şey sizə, bir üsulu, əgər videolarımdan xəbərdar olmaq istəyirsinizsə, anındaca, abunə olandan sonra yanındakı bir dənə funksiyanı, yəni həll eləsəniz, mən yeni videolar yükləyən kimi sizə bildiriş gələcəkdir. Bunun üçün biz nəyin edirik? İndi mən, görürsünüz, bu sevimli dat kanalıdır. Abunə olacağım. Məsəl üçün, siz abunə olursunuz, bastıq abunəyə. Əgər istəyirsinizsə, mən video yükləyən kimi sizə bildiriş gəlsin, yəni mənim videoma anında baxa biləsiniz. Ona görə də abunə ol sözünün yanında buradan görsənir yəqin ki, belə bir zəng işarəsi var, yəni zınqrov. Ona basırsınız, basandan sonra burada nəsə çıxmalı idi, nəsə bilmirəm niyə çıxmadı. Bəlkə bu tərəfdə çıxıb. Nəsə başa düşmədim. Yenidən göstərirəm. Abunə ol sözünə. Nəsə Azərbaycan dilində alınmadı. Ona görə də istəyirdim Azərbaycan dilində sizə göstərim. Məndə nəsə alınmadı. Tapa bilmədim. Ona görə də rus dilinə çevirdim. Podpisatsiya edirsiniz. Yəni, abunə olursunuz. Ondan sonra belə zəng işarəsi çıxır. Ona basırsınız. Basandan sonra burada nastroyka sözü çıxır. Bilmirəm, Azərbaycanda necə yazılır sizin telefonunuzda. Yəni, belə bir söz çıxsa basarsınız. Basandan sonra burada 3 dənə variant sizə elə bir məsləhət görür. Birincisi, poluçat vsi, yəni bütün videoları, nə video yükləyəcəmsə hamısını, yəni sizə bildiriş gələcək. İkincisi də ki, bəzilərini, bura yazılıb bəzilərini. Üçüncü də ki, vapşi heç, yəni bildiriş gəlməsin. Yəni siz istəsəniz üçündən birini seçə bilərsiniz, amma mən sizə birincini məsləhət görərdim ki, mən nə video yükləyəndə sizə bildiriş gəlsin. Əsasda daimi izləyicilərim üçün məsləhət görürəm. Çünki məni hər zaman izləyən bacılarım var, padruqa kimi, xətrini çox istədiyim xanımlar var. Yəni onlar üçün əsas deyirəm. Polçat vse, yəni bütün videoları basırsınız, sonra isə ok. Kənarda gördüyünüz oku basırsınız. Vəsio, vəssalam, bu qədər çox sadə və asan. Yəni, indi ürək narahat olmayacaqsınız ki, canlı yayım edərkən mənə bildiriş gəlmədi və yaxud da xəbərim olmadı. Elə bir şey olmayacaq və bütün videolarımdan da xəbərdar olacaqsınız. Bunu mən sizə çatdırmaq istədim sadəcə. Belə olanda həm mənim üçün yaxşıdır, çünki videolarıma çox insan baxa bilir. Əsasdə mənim abunəçilərim. Məsələn, burada 6000 abunədirsə, çox miqdarda baxan olur. Amma o həmən zəngi basmayanda 6000-dən az nəfəri baxır. Mən də istəyirəm ki, bütün abunəçilərim baxsınlar. Bu qədər mənim əzizlərim. Vaxtınızı ayırdıb məni dinlədiyiniz üçün çox sağ olun. Ümid edirəm ki, başa düşdünüz. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın. Yeni videolarımda görüşənədək.